Yunant fəlsəfəsi polis həyatının məhsuluydu. Onun bütün nümayəndələri istisnasız olaraq şəhər dövlətlərində yaşayırdılar. Yunan polisi bütöv bir siyasi qurum idi. Öz hüdudları daxilində fəlsəfi mübahisələr və intensiv intellektual fəaliyyət üçün şərait yaratmışdı. Polis həmçinin siyasi qarşılıqlı münasibətlər və diskussiyalar üçün də sosial məkan yaratdı və bununla da siyasi praktikanın azad və eyni hüquqlu vətəndaşların iştirak edəcəyi yeni formalarını mümkünlətdi. Bütün bunlar Platon Akademiyası və Aristotel Litsiyası kimi bu və ya digər dərəcədə daimi olan akademik təşisatların inkişafı üçün şərait yaratdı. Onların özünü idarə hüququ və geniş akademik azadlığı vardı. Belə bir şərait isə nə Hindistanda, nə də Çində yox idi. Çin şəhəri bu sözün antik mənasında polis deyildi. O avtonom və hüquqi olaraq müstəqil olan bir qurum değildi. Müqavilələr bağlamaq səlahiyyətinə malik değildi. Çin şəhəri mərkəzdən idarə olunan sistemin bir hissəsi idi. Bütün bunlar Çin fəlsəfəsinə də öz aşkar təsirini göstərmişdir. Çin fəlsəfəsi insanın mahiyyəti və onun davranış normaları ilə bağlı problemlərə orientirli idi. O konservativ sivilizasiyanın bir hissəsi idi və ictimai disqussiyalara deyil Kanonik mətn mədəniyyətinə istinad edirdi. Çin fəlsəfəsində Yunanıstanda olduğundan fərqli olaraq spekulyativ sistematik fəlsəfəyə maraq azdır. Burada həmçinin Hindistanda olduğundan da fərqli olaraq xilas olmaya və ya azad olmaya da elə bir maraq yox idi. Əksinə, o daha çox praktik və daha çox praqmatik yönümlü məlik idi. Çin filosofları əsasən yoxsul zadəgan müəttəninə məxsus idilər. Onlar çox vaxt məcbur idilər ki, İmperatorların bürük səlahiyyətlərində fəaliyyət göstərən inzibati sektorlarda çalışaraq özlərinə çörək pulu qazansınlar. Böyük Çin mütəfəkkirlərinin bir çoxu bu sosial mühitin yetişdirməsi idilər. Onlar demək olar ki, istisnasız olaraq hamısı təhsilli dövlət məmurları idilər. Dövlət sistemində təsir almış və sınaqdan çıxarılmışdılar. Bu mənada onlar müasir fəlsəfə professorlarından bir o qədər də fərqlənmirdilər. Qərbdə Konfutsiy Koncı müəllim Kun adı altında taninan filosofda məs bu sosial mühitdən çıxmışdır. Konfutsiy bizim yeridan əvvəl 551-479-cu illər. Təqribən Buddanın, Falesin və Pifagorun yaşadığı zamanda yaşamışdır. Onun tərəfindən yazılmış mətnlər saxlanılmamışdır. Amma onun təliminin əsas müddəaları, mühakimələr və söhbətlər məcmusunda saxlanılmışdır. Bu Konfusiusun öz şagirdləri ilə etdiyi söhbətlər barədə suallar və cavablar formasında qısa qeydlərdir. Onlar əsasən düzgün davranışın sosial etik problemlərinə həsr olunmuşdur. Burada gözlərimiz önündə ənənələrə, gözəllə surətdə bağlı olan Konfusiusun bir mütəfəkkir olaraq ovrazı canlanır. Belə ki, o belə hesab edir ki, insan öz borclarının düzgün anlamına yalnız ənənələri diqqətlə öyrənərək nail ola bilər. Ənənə həmçinin elə bir normadır ki, Xauitik ictimai şəraitin formaları onunla uzlaşdırılmalıdır. Məs belə yanaşmanın təsiri ilə də qədim yazılı mənbələrin öyrənilməsi Konfutsiyunun təlimində təbiə olaraq ki, mərkəzi yer tutur. Onun fikrinin əsas istiqaməti dünyaya uyğunlaşmadır. Hind fəlsəfəsində olduğu kimi ondan qaçmaq deyil. Konfutsiyu təbiətin fəlsəfəsinə və dinin fəlsəfəsinə az maraq göstərir. Sokrat üçün olduğu kimi onun üçün də mərkəzi mövzu insandır. Bu münasibət qısacə olaraq belə bir müddəada ifadə olunub. İnsanpərvərliyi sevən kəs bilir ki, ondan yüksəkdə heç nə yoxdur. Düzgün davranışın meyarları insanpərvərlik anlayışında toplanmışdır. Bu haqqda Konfutsinin sözləri İsa Məsihin Dağüstü möizəsini xatırladır. Tələbə Ts'un soruşdu. Bütün həyatı boyu bir sözə əməl etmək olar mı? Müəllim cavab verdi. O söz qarşılıqlıdır. Özünə rəva bilmədiyini başqasına rəva bilmə. Yaxınlarına sevgi ideyası Konfusiçlikdə çox vaxt ölçü prinsipi adlanır. Özgəllərində xoşlamadığımız bizim onlara qarşı etməli olduğumuz ölçüsü olmalıdır. Konfusiyin insanpərvərlik və şəfqət barədə təlimi universalist mənada şərh olunmamalıdır. O, cəmiyyətin ciddi iyerarxik təşkilini müdafiə edir. Onun üçün şəxsiyyətin vəzifələri onun sosial vəziyyətini müəyyənləşdirir. Yaxşı həyat Konfutsiyaya görə insana xas olan 5 münasibətin genişləndirilməsidir. Hökmdar, dövlət qulluqçusu, ata-oğul, ər-arvad, -ər böyük-kiçik, dost-dost. Onların hər biri öz vəzifələrinə malikdirlər. Hökmdarın təbəəllərlə münasibətləri aşağıdakı nəsihatdə dəqiq ifadə olunmuşdur. Hökmdar küləyə, aidadımlar isə ota bənzəyir. Külək hansı tərəfə əssə, otlar da o tərəfə əylər. Bu nəsihat ölçü prinsipinə bir əlavə kimi anlaşıla bilər. Bu kontekstdə o yəqin ki, belə bir məna verərdi ki, hökmdar öz özündən soruşur: Mən öz təbəələrimi necə davranış istəyə bilərəm? Əgər cavab belədirsə ki, onlar tabe olmalıdırlar, onda bu o mənanı verir ki, ölçü prinsipi hakimiyyət və tabeçilik ənənəsi ilə uyuşur. Konfusiya sistematik fəlsəfənin inşaf etdirmədi. Hər şeydən öncə O insanlar arasında münasibətlərlə bağlı faydalı məsləhətlər verdi və həmçinin bir çox öyüllərə dəqiq ifadə forması verdi. Onun ətrafında ardıcılların böyük dəstəsi yaranmışdı və bu dəstədə konfusiçiliyə praktik olaraq başlanğıc verdi. Konfusiçilik elə indinin özündə də Çin mədəniyyətində və cəmiyyətində mühüm rol oynayır. Praktik fəlsəfənin nəsihət, aforizm və kiçik hekayətlər formasında ifadə tərzi müasir Çin üçün də səciyəvidir. Mao'nun Qırmızı Kitabı buna nümunə ola bilər. Bu kitab Mao Zeduna istinadlar üzərində qurulmuşdur. Konfusiyan etikə sonradan Mencius tərəfindən inkişaf etdirilmişdir. O da Konfusiya kimi belə səbədirdi ki, insan xeyirxah olaraq doğulmuşdur və bu xeyirxahlıq tərbiyə yolu ilə inkişaf etdirilə bilər. Öz dövrünün bir çox digər Çin filosofları kimi O da həyatının müxtəlif imperator saraylarında keçirmiş şahzadələri iki mühim fəzilətə, insansevərliyə, jen və ədalətə i öyrətmişdir.